Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bu müharibə bizim tariximizdə əbədi yaşayacaq. Bu müharibəni biz şəhidlərimizin canı, qanı bahasına, hərbçilərimizin mücahidi hesabına qazanmış. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların yaxınlarına səbir versin. Sentyabrın 27-sində Azərbaycanda Anım Günü keçiriləcək. Anım gününə hazırlıq işləri artıq yekunlaşıb. Bakının küçə və prospektlərində 27 sentyabrla bağlı plakatlar asılıb. Vətən müharibəsi barədə şüarlar yazılıb. Binaların eyvanlarından isə Azərbaycan bayraqları asılıb. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin 2 dekabr 2020-ci il sərəncamına əsasən Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq hər il sentyabrın 27-si Azərbaycanda Anım Günü kimi qeyd ediləcək. Bununla əlaqədar olaraq bu il Anım Günündə şəhidlər Azərbaycanda fəaliyyət göstərən dini məbədlərdə, məscidlərdə, kilsələrdə və sinagoglarda dərin ehtiramla yad olunacaqlar. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş vətən övladlarının ruhuna dualar oxunacaq. Saat 12:00-da ölkə ərazisində şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad ediləcək. Axşam saatlarında xüsusi işıqlandırma ilə bir sıra binalarda, o cümlədən Heydər Əliyev mərkəzinin binası və alov güllələrinin üzərində Azərbaycan bayrağı əks olunacaq. Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi tərəfindən anım tədbirləri keçiriləcək. Anım günü ilə əlaqədar mərkəzi və yerli icra hakimiyyəti strukturları ölkə miqyasında bir sıra tədbirlər təşkil edəcək. Eləcə də ölkəmizin xaricində də anım mərasimləri keçiriləcək. Rusiya sülhməramlı kontingenti Laçın dəhlizindən 2021-ci ilin noyabr ayından bu günə kimi 65 min maşının təhlükəsiz şəkildə keçidini təmin edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bu müddətdə Laçın dəhlizindən istifadə edən insanların sayı 230 min nəfər olub. Dəhlizdən müxtəlif tikinti və digər məhsullar sərbəst şəkildə daşınıb. Bütün şübhəli maşınlara baxış keçirilir. Gün ərzində Laçın dəhlizindəki postdan 200 avtomobil keçir deyə məlumatda qeyd edilib. Bununla bağlı sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov öz fikirlərini bildirib. Təcili şəkildə Laçında sərhəd haqqında qanunun tələbinə uyğun olaraq sərhəd və gömrük nəzarət keçid məntəqələri qurulmalıdır deyə o qeyd edib. Sülh və müşahidə missiyalı qüvvələr qoy öz öhdəlikləri ilə məşğul olsunlar. Müvəqqəti məsuliyyət zonalarında təhlükəsizliyi təmin etsinlər. Dövlət sərhədini bütün qaçaqmalçılar və siyasi dələduzlar üçün qapısız həyətə çevirdikləri artıq bəsdir deyə politoloq vurğulayıb. Bakıda maşınları əzərək polisdən qaçan şəxs saxlanılıb və ona cinayət işi açılıb. Polisin saxla əmrinə tabi olmayan və digər avtomobillərə zərər vuran şəxs vətəndaşların köməyi ilə saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev bildirib ki, sentyabrın 24-də paytaxtda Volkswagen markalı avtomobilin sürücüsü 1993-cü il təvəllüdlü Kamran Cəbrayılzadə ictimai qaydanı və ictimai asayişi qəstlə pozaraq cəmiyyətə açıqca hörmətsizlik ifadə edən hərəkətlərlə ona yaxın avtomobilə maddi ziyan vurub və polisin təqibindən yayınmağa cəhd göstərib. Davamlı olaraq avtoxuliqanlıq hərəkətləri ilə müşahidə olunan avtomobil həyata keçirilən təxirəsalınmaz tədbirlərlə və vətəndaşların köməkliyi ilə saxlanılması təmin olunub. Faktla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin 221.2.2 xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Cəbrayılzadə cinayət işi üzrə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda istintaq hərəkətləri davam etdirilir. Digər vətəndaşların avtomobillərinə dəyən ziyanla bağlı müraciətlər istintaq materiallarına əlavə edilir deyə mətbuat xidmətindən vurğulanıb.
Rusiya sülh məramlarından böyük və ciddi addım atılıb. Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı qüvvələri uzun müddət sonra müsbət sayıla biləcəyi ciddi dəyişiklik ediblər. Rusiya sülh məramlı kontingentinin xəritəsində 10 ay sonra ilk dəfə böyük və ciddi dəyişiklik edilib. Belə ki, qondarma Dağlıq Qarabağ və ya keçmiş Dağlıq Qarabağ muxtar vilayəti sərhədlərini əks etdirən xəritəni silərək tamamilə Azərbaycan ərazisi kimi göstəriblər. Sülh məramlı qüvvələrin xəritəsində belə bir dəyişikliyin edilməsi Ermənistana və separatçılara ciddi mesaj kimi də qiymətləndirilə bilər. Naxçıvanda Sarsılmaz Qardaşlıq 2021 Azərbaycan-Türkiyə birgə döyüş atışlı taktiki təlimi davam edir. Əlahiddə Ümumqoşun ordudan verilən məlumata görə təlimin ssenarisinə əsasən hərbi qərar qəbul etmə prosesinə uyğun əməliyyatların birgə planlaşdırılması üzrə tədbirlər həyata keçirilir. Qoşunlar arasında qarşılıqlı fəaliyyətin uzlaşmasına nail olmaq üçün idarəetmə məntəqələrində qərargahlar tərəfindən verilən tapşırıqlar xəritə üzərində icra olunur. Qərargahlarla ərazinin müxtəlif istiqamətlərində döyüş tapşırıqları dəqiqləşdirilərək birləşmə və hissələr arasında maket üzərində qarşılıqlı əlaqə təşkil edilir. İraqın şimalındakı Naynava əyalətində yerləşən Türkiyə ordusuna məxsus düşərgə raket atəşinə tutulub. Bu barədə İraqın Şafaq agentliyi mənbəsinə istinadla xəbər veririk. Türkiyə ordusunun Mosulun şimalında yerləşən Zelkan düşərgəsi raket atəşinə tutulub. 5 raket düşərgənin yaxınlığına düşüb. Onlardan 3-ü partlayıb, digər ikisi isə partlamayıb deyə məlumatda bildirilib. Fövqəladə Hallar Nazirliyinin sabiq şöbə müdiri məhkəmə zalında həbs edilib. Bakı Ağır Cinayətlər Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin sabiq əməkdaşı Abış Kərimovun cinayət işi üzrə məhkəmə iclası başa çatıb. Hakim Telman Hüseynovun sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Məhkəmənin hökmü ilə Kərimov 7 il müddətinə azadlıqdan məhrum edilib. Təqsirləndirilən şəxs barəsində seçilmiş polisin nəzarəti altına vermə qəti imkan tədbiri ləğv edilib və barəsində həbs qəti imkan tədbiri seçilib. O, məhkəmə zalında həbs olunub. İttihama görə Kərimov qulluq mövqeyindən istifadə etməklə aldatma və etibardan sui-istifadə yolu ilə özgə əmlakını xeyli miqdarda ziyan vurmaqla dələduzluq yolu ilə təkrarən ələ keçirib. Vəzifəli şəxsə xidməti vəzifəsinin icrası ilə əlaqədar qeyrilərinin xeyrinə edəcəyi hərəkətə görə birbaşa yolla özü vasitəsilə maddi neməti rüşvət qismində verməyə qeyrilərini təkrarən təhrik edib. O, 2017-ci ilin sentyabr ayından 2021-ci ilin mart ayına qədər Fövqəladə Hallar Nazirliyinin idarələrinin birində şöbə müdiri vəzifəsində çalışıb. Kərimovun barəsində 178.2.2 dələduzluq təkrar törədildikdə 178.2.3 dələduzluq şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə törədildikdə 178.2.4 dələduzluq xeyli miqdarda ziyan vurmaqla törədildikdə və 32.4 312.2 iştirakçılığın növləri ələ alma, sövdələşmə, hədə qorxu gəlmə və ya digər üsullarla başqa şəxsi cinayət törətməyə sövq edən şəxs təhrikçi sayılır. Vəzifəli şəxs tərəfindən bilə-bilə qanunsuz hərəkətlər etməyə görə ona rüşvət vermə və ya təkrar rüşvət vermə maddələri ilə ittiham irəli sürülüb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 26-sında Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensivləşəcəyi ehtimal var. Gündüz tədricən kəsiləcək. Güclü şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-18, gündüz 20-22 dərəcə isti. Bakıda gecə 16-18, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 80-90, gündüz 55-60% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı ehtimalı var. Şimal-şərq rayonlarında güclü olacağı, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi və dolu düşəcəyi ehtimalı var. Səhər dağlarda duman olacaq. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu
temperaturu gecə 13-17, gündüz 21-25 dərəcə isti. Dağlarda gecə 4-7, gündüz 9-14 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza görə sentyabrın 26-sında günün birinci yarısında Abşeron yarımadasında güclü xəzri küləyi və yağıntılı hava şəraiti gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişsizdir. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.